Müdafiə xətti verilişində hüquqşünas, müdafiə xətti təşkilatının həm təsisçisi Rüfət Səfərov, siyasi məhbus Əzamin Salayevin gördüyü işgəncələrdən danışıb. O bildirir ki, 17 saylı cəza çəkmə müəssisəsində hazırda həbsdə olan Salayev müəssisə rəhbərliyi tərəfindən işgəncələrə məruz qalır. Bu haqda Rüfət Səfərov jurnalist Qənimət Zahidin qeydlərini verilişdə səsləndirib. Daha bir maraqlı məsələ budur ki, siyasi məhbus Əlizamin Salayevin bilirsiniz ki, işgəncəyə məruz qalması, pis rəftərə məruz qalması bilavasitə saxlandığı 17 saylı cəza çəkmə müəssisəsinin rəisi deməli Şakir Qəniyev tərəfindən həyata keçirilibdir. Əlizamin Salayev bunu məhkəmədə artıq bildiribdir. Və ötən gün mən Azadlıq Qəzetinin baş redaktoru, hörmətli Qədimət Zahidin qeydlərinə rast gəldim. Son dərəcə mühüm bir qeydlər olduğuna görə müdafiə xətti olaraq o xüsusatları sizin diqqətinizə çatdırmaq istəyirəm. Qənimət bəy qeyd edir ki, cəbhəçi Əlizamin Salayevə şəxsən işgəncə vermiş 17 saylı cəza çəkmə müəssisəsinin rəisi Şakir Qəniyevin indiyə qədər 3 nəfəri öldürmüş qatil olduğunu yəqin ki, çoxunuz bilmirdi. Mən də bilmirdim. Mən bu yarama haqqında yazmışdım. Ancaq o zaman onu bilirdim ki, 17 saylı cəza çəkmə müəssisəsinin rəisidir. Agressiv, qəddar, ləyaqətdən məhrum biridir. AXCP fəalı siyasi məhbus Əlizamin Salayevə özü şəxsən dəfələrlə işgəncə verib onu karşısına salıb. Ancaq sonradan öyrəndiklərim hətta məni də dəhşətə gətirdi. Həmin bu qatil Şakiri zondan tanıyan keçmiş siyasi məhbus Rəşad Ağəddini Azərbaycan Saati proqramına dəvət etmişdim ki, bu Şakir adlı məxluqu daha da yaxından tanıyaq. Siz də tanıyasınız. Güman edirdim ki, Rəşad bəy bu Şakirin məhbusları döyməsindən və rüşvət pulundan danışacaq. Rəşad bəy onlardan da danışdı. Ancaq şahidi olduğu elə dəhşətli cinayətlərdən danışdı ki, bu cinayətkar rejimin saysız hesabsız cinayətlərindən xəbərdar olan mən belə çox təəccübləndim. Bu Şakir deyilən adam əməlli başlı manyak imiş. Rəşad bəy şahidlik edir ki, konkret 3 nəfər məhbusu bu cinayətkar döyə-döyə işgəncə ilə öldürüb. Öldürülən məhbusların adlarını çəkir. Necə öldürüldüyünü təsvir edir Rəşad bəy. Biləsiniz ki, Əlizamin Salayevin həyatında bizim güman etdiyimizdən də böyük təhlükə var deyə Azadlıq Qəzetinin baş redaktoru Qənimət Zahid sosial şəbəkə üzərindən paylaşıbdır.